İndi sizlərə musiqi töhfəsini ərməğan edəcək nəğməli qonağımız Rüstəm Zeynallının rəhbəri olduğu Şeron qrupunun solistlərindən biri kimi tanınıb. Daha sonra fəaliyyətini bəstəkar və müğənni kimi davam etdirib. Əlbəttə ki, Yaşar Yusuf, alqışlarınızla. Eşk olsun, eşk olsun. Her biriniz hoş gördük. Özün kimi vüqarlıdır uca damarı. Hüsnünə bir yaraşıqdır yaşıl damarı. Səninlə bir başlamışdı gözəl çaları. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam dolan vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam dolan vətənim sən Azərbaycanım. Hey! Eşk olsun Azərbaycanımıza! Hey! El bilir ki tükənməyən sərvətin vardır. Sinən üstü ağ pambıqlı gənd anadır. Qatar, qatar. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğmam vətənim sən Azərbaycanım. Yurdum yuvam məskənim sən Azərbaycanım. Anam doğmam vətənim sən Azərbaycanım. Sən Azərbaycanım. Anam doğma vətənim sən Azərbaycanım.
meskenim sen Azerbaycanım. Anam doğma vatanım sen Azerbaycanım. Bravo, eşk olsun Azerbaycanımıza. Çok sağ olun, çok teşekkür ederim. Genç müğennimize ifasına göre teşekkürler demeyseniz. Teşekkürler, alkışlar. Səhnə sənəti ilə bağlı hər bir yaradıcılıq işinə ilk növbədə təqdim olunan nümunənin janr estetikasının, janr prinsiplərinin meyarları və tələb ölçüləri ilə yanaşmaq lazımdır. Məhz janr özəlliyi baxımından Azərbaycan teatr sənətində pantomim teatrı bənzərsizdir və ciddi sənət nailiyyətləri qazanıb. Kökündə isə milli xalq gülüşünün, milli xalq oyun tamaşa estetikasının, milli meydan teatrının ifadə prinsiplərinin mahiyyəti durur. Cəsarətlə deyə bilərəm ki, geniş mənada bütün kollektiv daha heyrancı dəqiqliklə yüksək peşkarlıq nümayiş etdirirlər. Qarşılayın, çıxış edir pantomim teatrının aktyorları. İndi isə çıxış edir Seyran Qacıyev üçün Dağıstan Öz Fəaliyyət Kollektivi.
Hər vaxtınız xeyir olsun əzizlərim. Mən Dağıstanda yaşayan Azərbaycanlıların və qədim Dərbənd, Dərbənddə yaşayan Azərbaycanlıların çox-çox salamlarını sizə çatdırmaq istəyirəm. İnanın, bilin ki, Dağıstanda yaşayan Azərbaycanlılar əlindən gələn işləri görürlər ki, bizim cavanlarımız, gənclərimiz Azərbaycanda yaşayan gənclərdən dalaq almasınlar, o dəstədə, o sirada olsunlar. Ona görə də Azərbaycan Qafqaz Universitetinə biz öz şagirdlərimizi yollayırıq burada ilm alsınlar deyə. Bugünkü günlərdə, bugünkü bayram da bağlıdır. Ümummilli liderimizin 90 illiyin anadan olduğuna görə 90 illiyinə bağlıdır. Ona görə də mən bütün Azərbaycanlılara adıyla sizi təbrikləyirəm və demək istəyirəm ki, mən bir bəxtəvər insanam ki, neçə dəfələrlə ümummilli liderimizlə görüşmüşəm, Rusiyanın pasolstvasında və Azərbaycanın prezident aparatında qurultaylarda ona görə özümü bir bəxtəvər insan hesab edirəm. O deyən kəlmələr bizim ürəyimizdə qalıb. O deyən qanatlı kəlmələr. Mən həmişə fəxr etmişəm. Bugün də fəxr edirəm. Mən Azərbaycanlıyam. Mən daha artıq demək istəyirəm ki, bizim gənclərimiz deməlidir ki, biz fəxr edirik, biz Azərbaycanda yaşayırıq və Azərbaycan Qafqaz Universitetində ali ilm alırıq. Yaşasın Azərbaycan, yaşasın Azərbaycan gənci, yaşasın Azərbaycan Qafqaz Universiteti. Sağ olun.
Dərbənddən gəlmiş qonaqlarımızı yenə dinləyəcəyik. İndi isə alqışlarınızla çıxış edir Pantomim Teatrının aktyorları.
media sahəsində göstərdikləri yüksək səviyyəli fəaliyyətlərdən ötürü Aynı Şirkətlər Qrupunun prezidenti Vahid Mustafayevin adından mükafatı almaq üçün Media klubunun rəhbəri Ceyhun Ələkbərovu səhnəyə dəvət edirik. Eyni zamanda mükafatın təqdim olunması üçün Dil Tədrisi Koordinatorunun rəhbəri Cəlil Ərdən bəyi səhnəyə çağırırıq. İndi isə Pantomim Teatrının maraqlı çıxışı davam edir.
Bugün iftihar və qürür hissilə deyə bilərik ki, müasir Azərbaycan gəncliyi milli mənəvi dəyərlərimizi, doğma ana dilimizi, ata-babalarımızdan qalan gözəl adət-ənənələrimizi göz bəbəyi kimi indi də qoruyub yaşadır. Çıxış edir Tələbə Baharı Festivalının milli rəqslər üzrə ikinci yerə layiq görülən Qafqaz Universitetinin oğlanlardan ibarət rəqs kollektivi. Alqışlarınızla horon rəqsi!
Nominantların mükafatlandırılması mərasimi devam edir. İlin iş dünyasında uğur kazanmış məzunu nominasiyası üzrə qalib olmuş, Qafqaz Universitetinin 2002-ci il kompüter mühendisliği bölməsinin məzunu Teymur Hacıyevi plaketi almaq üçün səhnəyə dəvət edirik. Plaketi təqdim etmək üçün hörmətli rektorumuzu da səhnəyə çağırırıq. Bir de konuşmam sırasında söyleyemediğim bir şey oldu. Gürcistan'dan ve Rusya Federasyası'ndan gelen konaklarımız var. Ben onlara da hoş geldiniz diyorum. Uzun ince bir yoldayım. İfa edir Feride ve Kamran. Yetişim
gece gündüz gece. Derbent'ten gelen konaklarımızın çıkışı devam eder. Yandım bilmedim.
Üniversitemizde talebelerin sosyal, içtimai, medeni, fiziki, elmi araştırma, tarih ve incesenet temayülü maraqlarını karşılamak için 20 klub ve 4 öz fəaliyyət derneği fəaliyyət gösterir. Bu klublar maraq sahələri üzrə il boyu gergin fəaliyyət göstərirlər. Ötən ildən etibarən ilin klubu nominasiyasına start verildi və ötən tədris ilinin ən fəal klubu Oğuz klubu oldu. Bugün isə Oğuz klubu estafeti... Diqqət! 2012-2013 tədris ilinin ən fəal klubu Hacı Zeynalabdin Tağıyev adına Tələbə Yardım Dərnəyi. Alqışlarınızla klub rəhbəri Mətanət xanımı səhnəyə dəvət edirik. Bununla yanaşı, hər bir klubun məsləhətçi müəllimi də olur. Onlar öz məsləhətləri ilə tələbələrimizin yolunu aydınladır, onları cəmiyyətə layiqli vətəndaş kimi yetişməyə təşviq edirlər. Odur ki, ötən ildən etibarən ilin klub məsləhətçisi nominasiyasına da start verilmiş və ilin ən aktiv klub məsləhətçisi Biznesin İdarə Edilməsi Fakültəsinin baş müəllimi Dr. Rasim Abutalıbov olmuşdu. İndi isə Rasim müəllim estafeti ilin ən aktiv klub məsləhətçisi Elməddin Heydarova verir. Mükafatları təqdim etmək üçün Profesör Dr. Cihan Bulut bəyi dəvət edirik. Mükafatların verilməsi üçün İndi qarşınızda çıxış edəcək sehirbazlar, imkansız kimi görünən bir şeyi elə reallaşdırırlar ki, bu zaman özün illüziyaya, başqalarının bəlkə də bir zamanlar rüyası olan şeylərə çevrilirsə. İnanmırsınızsa, qarşılayın, çıxış edir illüziyanist Elmar İbrahimov. Your sisters and all.
boys and girls. One love all over the world. Stand up strong and take your stand. War won't change the situation. It's just a way of reaction. Yeah.
the bass. Put your hands up.